Nazirə Ələkbər qızı, şikayətçiyəm Abdullayeva Sevda Malik qızından. Malik Sevda məni aldadıbdır 2012-ci ildə. Qızıllarımı lambarda qoyub, qızımın adına Qaraca firmasından mal götürübdür. Evimdən 2 dənə paltar yanmaşımı gəlib alıbdır, aldadıbdır məni. Dediyim adam əvvəl o məni aldatdı ki, mənim öz evimdir, qonşumdur. Amma demə bu kirayə qalmışdım bizim məhəllədə. Pulumu getdim ki istəməyə, köçüb bir də getdim gördüm, köçüb çıxıb getdi. Yasama rayonuna, elə bir günlə ki, yasamalıda gedib kvartalımda evdə qalırdı. Getdim onu şey eləməyə, axtarıb tapmağa, getdim tapdım öyünü. Orada da getdim gəldim pulun dalınca, gördüm ki oradan da köçüb çıxıb gedibdi. Onun özünün məhkəmə işi var idi. Məhkəmə işinə görə gəldi, aldatdı məni ki, mən tuturlar, belə elirlər. O mən bütün mallarımı aldı, getdi məhkəmə işini qurtartmaqdan ötürü. 2012-dən bu yana mən çox əziyyət çəkirəm. Polislərə gedmişəm, şikayət eləmişəm, Yasama rayonu baş polisinə gedib şikayət eləmişəm, qəzetə vermişəm, hər cür nə lazımdır, məsələn, polislər də işə baxmayıbdı, müraciət eləmişəm, heç kəs... Polis nə cavab verir sizə? Deyir ki, biz baxa bilmirik bu işə. Səbəblə... Hamısı pul istəyir, pul bahanəsi, mən də pulum... Sizdən kim pul istəyir konkret? Hələ, kim yanına yaxınlaşırsan, o gedib pul verir. Məsələn, adlarını çəkin, kim sizdən pul istəyir? Polislər, mən adım deyə bilmərəm. Hansı şöbə, hansı bölmə? Yasama rayonunun baş bölməsi. Kim istəyir şəxsən adın? İstəyənlərin adını deməyəcəm, ancaq ki, görürəm ki, orası tərəf. Pul verir, işi saxlatdırır. Mən pul verə bilmirəm. Mən 4 dənə yetimə baxıram. Qızımın evi dağılıbdır. 3 uşaqla gəlibdir. Yoldaşı onun evini dağıtdı. Onun adına Qaraca firmasından mal götürdüm, verdim. Kürəkəmin adını verdim. Kürəkəm qayıtdı ki, bugün mənə icazəsiz sən gedib mal götürürsən. Sabahların başqa hərəkətlər eləyərsən. Ona görə qızımı bax, gətirib gəlib, gəlin baxın. 3 uşaqla mənim evimdədir. Mənim yaşayışım pis vəziyyətdədir. Özüm xəstə adamam, pensiyaya baxan adamam, şəkər adamam mən. Mənim işimə baxmırlar, mən qalmışam ki, hara gedim müraciət edim, necə müraciət edim ki, bu işlərə baxsınlar. İndi mənim işim polisdədir. Polisdədir mənim işim. Baxmır işimə polis. Mən məhkəməyə müraciət eləmişəm. Haqqani Cəfərov mənim işimə baxmadığına görə getdim məhkəməyə ərizə yazdım. Məhkəmə bizim işimizi təzədəndən prokurorluğa göndərdi ki, bu işə baxılsın. Prokurorluq da göndərib polisə. Polisdə də işim gedibdi. Baxmırlar. Mən də xahiş edirəm bütün orqanlardan ki, mənim xahiş edirəm, mənim işimə baxsınlar. Nazirlikdən xahiş edirəm bu işə baxsınlar. Başqa baş idarələrdən, hamısından xahiş edirəm ki, mən 3 uşaq yetimə baxıram mən. Mənim yoxumdur.